Futbol Press TV təqdim edir. Əfran İsmailov 7-ci turun ən yaxşı qolunun müəllifi. Doğrudan da çox sevindirici aldı, yəni yaxşı qol, ən yaxşı qolu seçməyimiz. Ən yaxşı vurduğum qolu mənim seçdiniz. Yəni yenə deyirəm, doğrudan isə birinci təşəkkür bildirirəm ki, belə bir rubrika hazırlamısınız. Hazırlamısınız. Doğrudan çox maraqlı rubrikadır. Adama həvəs gəldi, adama fikirləşir ki, gəl oyunda belə bir qol vursun, gəl oyunda yaxşı oynasın və sevindirici aldı. Ən önəmlisi odur ki, komanda qələbəsində baş sahibi olasa və komanda kim qol vurur vursun, əsas komanda qələbə qazansın. Əfran sevimli gödəkçəsini geysin, biz isə qola baxaq. Uğursuz mövsümdən sonra yeni hədəflərə köklənən Bakıda baş məşqçi Milinko Pantic də yenidir Əfran İsmailovda. Doğrudan da baş məşqçimiz özünü dünyada Avropada demiş baş məşqçilərdən biridir. Yəni baxmayaraq ki baş məşqçi mənim üçün ən önəmlisi baş məşqçinin adı sanıdır. Mənim üçün baş məşqçinin ən önəmlisi futbolçuna dil tapmasıdır. Əsas odur ki komanda öz işini göstərir, öz futbolunu göstərir və uşaqlarla dil tapa bilir və yaxşı komandamız var, yaxşı birliyimiz var. İnanıram ki yaxşı nəticələr qazanacağıq. Bakı Sumqayıtla oyuna hazırlaşır. Əfran isə bu məşqi ehtiyat oyunçular skamyasından izləməyə məcburdur. Yəni məşqə gəldiniz, yəni gördünüz ki, məşqdən kənar qalmışam. Amma məşqdən kənar düşmək qovulmağım səbəbi qovulmaq deyil. Məşqdən kənar düşmək səbəbi öz xəstəliyimdir. Doğrudan da gördüyünüz kimi biraz burnum axır, yəni soyuq dəymə var, boğazım tutulub. Amma buna baxmayaraq inşallah inanıram ki, yaxşı olacaq və Sumqayıtla oyuna kimi tam hazır olacağam və əlimdən gələcəyim ki, komanda qələbə qazansın. 7 turdan sonra Bakı liderdən cəmi 5 xal geridədir. Sumqayıtla oyunda qələbə vacibdir. Turnir cədvəlində yerimizi normal sayıram. Nəyə görə normal sayıram? Çünki komandalarım tam bir-birini öyrəşməmişdi. Yəni 2 turda eləcə heç nədən xallar itirdik. Yəni baş məşqçi təzədir. Və buna görə də kompleşməşməmişdi komanda. Ona görə biraz sıxıntılarımız var idi. Və getdikcə öz oyunumuzu tapdıq. Və inanıram getdikcə də daha yaxşı yerlər uğrunda, daha yaxşı nəticələr qazanıb, daha yaxşı yuxarılarda olacaq. Sonra Sumqayıtla oyuna gəlincə çətin oyun gözləyir bizi. Baxmayaraq ki outsider idi, amma bizi çətin oyun gözləyir. Onca biz dərimizdən gəlirik ki maksimum nəticə qazanaq. Cavan komandadır. Yəni istəkli uşaqlardır. Hamısı çıxacaq, vuruşacaq, çalışacaq ki yaxşı nəticə göstərsinlər və yuxarı yerlər uğrunda oynayan klublara keçsinlər. Ona görə başa düşürük, dərk edirik, ciddi hazırlaşırıq və bizi bilinir ki çətin oyun gözləyir. Demə də onlarda hava daha yüksəkdir. Çünki Neftçi ilə iç eləyib gəldilər, heç iç eləyib gəldilər. Yəni amma buna baxmayaraq stadionumuzda oynayırıq və inşallah əlimizdən gələcək ki maksimum nəticələri qələbə oyundan ayrılan. Rubrikası yapsa. Elə bu balıq düşür. At yarı topu. Futbola belə gəlmişik də Əlvan topu, Rəyli topu.